ATƏT Parlament Assambleyasının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Kristian Vigenin Parlamentin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin üzvləri, həmçinin Milli Məclisdə təmsil olunan siyasi partiyaların rəhbərləri ilə də görüşüb. Kristian Vigenin ATƏT-in Minsk qrupunun işində real nəticələr görmək istədiklərini deyib, bildirib ki, Minsk qrupu münaqişənin nizamlanmasına kömək edə bilər, amma ölkələrin əvəzinə bu problemi həll edə bilməz. Görüşdə iştirak edən siyasi partiya nümayəndələri də məsələ ilə bağlı mövqelərini açıqlayıblar. Biz hesab edirik ki, ATƏT də öz münaqişələrin tənzim olunması ilə bağlı öz münasibətin, baxışların və fəaliyyətin dəyişməlidir. Əgər biz futbolu götürsək, futbolu yaxşı idarə etməyən hakim növbəti oyuna buraxılmır və yaxud da qırmızı kart alan oyuncu oyundan kənarlaşdırılır. Minsk qrupunun 3 həmsədri çoxdan qırmızı kart alıb. O cümlədən əgər bunlar bu münaqişəni tənzimləyə bilmirlərsə, kənara çəkilsinlər. Bu qədər münaqişəni mən bir kənara qoyub, 2 nəfər Azərbaycanlının qondarma məhkəmə qurub, Azərbaycanın öz ərazisində, Dağlıq Qarabağda məhkəməsini aparıb və onlara cəza kəsməsinə ATƏT heç bir, belə deyək də, güc tətbiq edə bilmir ki, bu insanlar Azərbaycana qaytarılmalıdır. Dilqəm Əsgərov və digər mən nəzərdə tuturam. Bugünə qədər konkret ortaya bir bəyanat qoymayıbdır. Bəs bu boyda ərazilərin qaytarılması ilə əlaqədar hansı addımlar atılır? Bu Ermənistan-Azərbaycan savaşından daha çox iki dünya görüşünün savaşıdır. Biz isə əks tərəfdə, yeni dünya düzəni quran tərəfdə və demokratik bir rejimlərin olmasında bəşəriyyətin təhlükəsizliyi təmin edilən tərəfdəyik. Bizim üçün çox təəccüblüdür ki, biz ədalətli tərəfi ərazilərimiz işğal olunub, amma sizin də son bəyanatınızda o səslənibdir ki, biz siyasi iradəmizdən istifadə edib tərəfləri bir araya gətirək və barış əldə edək. Bizim qarşımızda bərabərlik işarəsi qoyulur. Bu doğru deyil məncə.